Ukrayna Kiyevdəki Rusiya səfirinə ölkədən qovur. Bu ölkənin xarici işlər nazirliyi Kiyevdəki Rusiya səfirinə və diplomatlarına Ukraynanı tərk etmək üçün 72 saat vaxt verib. Rusiya tərəfi isə Ukraynanın bu addımını diplomatik qisas adlandırır. Qeyd edək ki, Federal təhlükəsizlik xidməti bu gün Ukraynanın Sankt-Peterburqdaçı konsulu Aleksandr Sosanyuku Rusiya vətəndaşından məxfi məlumatlar alarkən saxlanıldığı barədə məlumat yaydı. Diplomat bir neçə saatdan sonra sərbəst buraxıldı. Rusiya Ukrayna konsulunu ölkədən çıxarmaq barədə qərar qəbul edib. Bu arada rəsmi Vaşinqtondan Ukraynadakı hərbiçilərin sayının artırılacağı ilə bağlı açıqlama gəlib. Qeyd olunub ki, hazırda 160 Amerika hərbiçisindən ibarət kontingent Ukraynadadır və lazım gələrsə hərbiçilərin sayının artırılması məsələsinə baxılacaq. Amerika Birləşmiş Ştatları və tərəfdaşları Ukraynadakı vəziyyəti diqqətdə saxlayır. Vüqar Ağayev Facu TV.